Bu yaxınlarda özü var, adı yox qəsəbəsindən sizə xəbər vermişdik. Özü var, adı yox qəsəbəsi Xəzər rayonu Binə qəsəbəsi Hövsan Sütçülük Safxozu ərazisində yerləşməklə el dilində elə safxoz adlandırılır. Safxozu kalxoza döndürənlər kimlərdir? Adı olmasa da bu ərazinin özündən xəbəri olmayanlar diqqətlə baxsın. Şikayətçi Əkbər Sadiyev ərizə ilə bizə müraciət edərək, ərizəsində bu adsız qəsəbənin təhlükə saçan mənzərəsindən bəhs edib. Əkbər Sadiyev bu mənzərədə Azərişığın bəzi vəzifəli şəxslərini günahlandırır. Qeyd edək ki, təhlükəli ərazidə yaşayan sakinlər də bu mənzərədən narazılıq edirlər. Şikayətin mahiyyətini Əkbər Sadiyevin və sakinlərin öz dilindən eşidək. Mən Xəzər rayon Binə qəsəbəsinin vətəndaşıyam, Binədə yaşayıram. Mənim sizə müraciətim ondan ibarətdir ki, mən bir ay bundan qabaq ölkəmizin rəhbəri cənab prezidentə müraciət eləmişdim. Bu Binə ərazisində yerləşən yüksək gərginlik xəttlərin altında 2018-dən yəni tikilən yeni tikilən evlərin altında yeni xəttlərin altında tikilən yeni evlərə işıqlar verirlər. Bu qanunla yol verilməsi halda təhlükəlidir. Bütün xalq üçün, bütün millət üçün, hökumət üçün, dövlət üçün təhlükəlidir. Amma bununla bağlı cənab prezidentə müraciət elədim. Cənab prezident də bunu araşdırılması üçün göndərmişdi Azərişıq ASC-yə. O barədə heç bir tədbir görülmədi. Mən bunu demək istəyirəm ki, bu evlər təhlükəli altındadır, xalq, vətəndaş təhlükə altında yaşayır, təhlükə altında yaşayır. Xaç edəm, adiyyət orqanlar bunu araşdırsınlar. Bu, sabah burada adam öləcək, bu qırılıb düşə bilər. Bütün bura zibilxanadır. Qaz xətti və bir şey yoxdur, yoxumuzdur, qazımız yoxdur. Yolda bu vəziyyətdə özü görürsünüz. Bu şirkətləri nə əlaqədar olar, nasıl deyə bilərsiniz? O şirkətlərin altında evlər çıxır. Tikilib də hamı evlər işıq xəttinin altında. Yəni, bu təhlükəsindən hər halda məlumatınız var da? Var. Qırılsın, açılır. Ha, üstən işləməz bilirik də, 110 min yəni, qırılsa yerinə ehsan edəcək hər şeydir. Yüksək gərginlik xəttlər sayıldığına görə, təbii ki, bunun bir dənəsi qırılsa, bu insan, bu, orada minlərlə uşaq məktəbə gedir səhər. O demək deyil, xəttin altında ev tikilib. Xeyr, xəttin altında ev tikilməyib. Heç bir ev xəttin altında deyil. Xəttə yaxındır. Sayılacaq bu çox qorxuludur. İnsan həyatı üçün çox təhlükəlidir. O nöqtəyi nəzərlə, cənab prezidentimiz Allah canını sağ eləsin. Hər cür şərait yaradır, sərəncamla verir. Lakin yerli orqanlar eləmir, əməl eləmir. Bu işqaların altına eləyiblər zibir xanım. Qardaş, bu xəttləri keçsələr yer altına, bu bizim körpə uşaqlarımız gedib gələndə təhlükə olmaz. Təhlükədədir, hamımız qorxuluq. Cik ASC yaranandan beri bu yana 2018-ci ilə qədər bu idarəyə qoyulan vəsaitdə layiqincə yerinə yetirilmişdir. Hər şey qaydasında idi, hər şey normal idi, bütün abonentlər razı idi, abonentlərə verilən elektrik enerjiləri normal qaydada idi, bütün çəkilən xəttlər hamısı normal qaydada idi, yüksək gərginliyin altlarında belə xəttlər evlər yox idi, verilmə xəttlər yox idi, lakin 2018-dən bir yana, 2018-in yanvarından bir yana bu hallar baş verdi. Bu yeni idara yarandı, bu Azərişıq şöbəsi yarandı. Ondan bir yana, bu onun da rəhbəri Esrar Üstəmlidir. Esrar Üstəmlinin yanında çalışan savadsız işçilər, bəzi savadsız işçilər cür təhlükəli yerlərə kodlar açırlar. İşıq kodları, işıqlar verirlər. Bu da yol verilməz hallardır. Bunu əslində dövlətimizin rəhbəri ilə cənab prezident hər işlə maraqlanır. Xaç edin, bu işlə də maraqlansın. Xaç edin, bu işlə də maraqlansın. Bu son vaxtlar adət şəklini alıb, əslində adət şəklini alıb ki, hər şey cənab prezident qarışır. Sözün doğrusu biz hökumətdən narazılığımız yoxdur. Bu yerli icra məmurlarından bizim narazılığımız onlardandır ki, onlar öz vəzifə səlahiyyətlərini yerinə yetirmirlər. İcra eləmirlər. Ona görə, nə bilim, bəlkə də öz mənafiyyini güdürlər, amma əslində xalqı, xalqı düşünmədilər, xalq üçün nəsə bir iş görmədilər, hər bir məmurun vəzifə borcudur. Əgər o işi öhdəsinə götürübsə, bir xalqına xidmət eləməlidir. Bax, bizim qazımız yoxdur, burada bir 20-30 ailə yaşayır, biz qışı odunla keçirmişik. Ağacları qırırıq, nə bilim, yaş qurub, itər bir cür. İndi bax, yolumuz da ki, bugündədir, işığımız da ki, bəs bu məhəllədə yaşayırıq. Donuzçuluqdan fırlanıb orada sayğıcıları baxmalıq ki, bizə nə qədər ki, biz işıq bunu edəməliyik. Həqiqətdə belədir, doğrudandır. Ya su kanalına atırlar, o içməli sudur, su kanalına ya da ki, yolun qırağına da. Elə bir ki, adam evinə bir nəfər gələndə bir qonaq, adam xəstəlik mənbəydir. Adam utanır, valla bir nəfər bir qonaq gələndə evinə ki, deyir, siz bir xanada yaşayırsınız, nədir? Valla, xahiş edir ki, bizim səsimizi çatdırın bu müvafiq orqanlara ki, bizə kömək eləsin. Biz
tələb eləmirik, bir xahiş eləyirik. Valla bunu mümkün imkan daxilində bizə bir kömək eləsinlər. Zahar, bu Lütfu xəttlərə görə deyirəm, bunlar çox təhlükəlidir. Bu gecələr səsi evin içində olur, zırıltısı görə çox təhlükəlidir. Bu evlərin üstündən gedir, bizi narahat eləyir. Bu sonradan çəkiləndir, evlərin üstü ilə gedir. Valla biz çox narahatıq da, bu xəttlərə görə çox narahatıq. Bu yeri altı olsa biraz da əla olardı. Bu yer üstü hamı da cəmat narahatdır, gecə vaxtı yatmaq olmur. Hava aldığımıza görə pəncərələri açıq saxlayırıq ki, bilir səs evin içindədir. Bu da çox qorxuruq biz. İnsanlar Müstəmirliyinin rəhbəri yetki idara şöbədə, şöbənin işçiləri tərəfindən yüksək gərginlik xəttlərinin altında təzə tikilmiş evlərin təzə tikilmiş evlərə işıq kodlarının verilməsi hansı əsasla verilir və bunlar kim verir? Bunları araşdırıb, dövlət tərəfindən araşdırılıb, bunlara qiymət verilməsini istəyirəm. Qiymət verilməsini istəyirəm. Bunlar görə bu xəttlərin nəyə əsasən verilir? Axı bu qanunsuz xəttlərdir. Bunun altında 35 metr sağa, 35 metr sola yaşayış olmamalıdır. Əslində təlimatda, qanunda bu 35 metr sağa, 35 metr sola olmamalıdır. Bunlar niyə tikilir və bunlara niyə bunlar özləri görə-görə, bunlara niyə xəttlər verilir, işıq xəttləri çəkilir bunlara? Bunları xahiş edim adiyyəti orqanlar, Fövqəladə Hallar Nazirliyi bu işlərlə maraqlansın. Çünki burada cəmaat çox təhlükə altındadır. Bu xəttlər qırılıb düşə bilər. Qırılmasa da belə yağışlı havada bunlar təhlükə altındadırlar. Evlərin üstü çoxu dəmirdir, o dəmirə induksiya da verə bilər. Bunlar xahiş edim adiyyəti orqanlar ayırd eləsinlər. Əminik ki, şikayətçilərin haqlı narazılığına səbəb olan bu təhlükəli vəziyyətlə aidiyyatlı təşkilatlar maraqlanacaqlar. Biz çəkib göstərdik, tədbir görmək isə aidiyyatlı, səlahiyyətli şəxslərin üzərindədir. Qarşı tərəf mövqeyini bildirə bilər, mövzunu diqqətdə saxlayacaq.